Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bizim bu evliliyimiz heç də asan başa gəlməyib. Başı bəlalı sevgimiz. Ömür boyu bu sevgim və evliliyim başıma bəla oldu. Nes 24 az bizim mediaya istinadən xəbər verir ki, bu sözləri müğənni Təranə Qumral qonaq olduğu Günaydın Azərbaycan səhər verilişində deyib. Musa ilə ailə qurduğuma görə peşman deyiləmə deyən sənətçi həyat yoldaşı Musa Musayevlə evliliyindən və münasibətlərindən söz açıb, artıq peşman olmaqdan keçib. 32 ildir ki, ailəliyik. Musa mənim üçün həm də sərhəd olub. Çünki ailəli insanlar sərhədi keçə bilmirlər. Hər zaman qarşılarında ailəlisən, uşaqların var, ora bura getmək. Etmək istədiyin işləri görə bilmərsən kimi sədd olur. Hərdən Musa ilə dalaşanda deyirəm ki, sən olmasaydın indi mən Təranə ailəsinə dil uzadanları efir vasitəsilə sərt şəkildə hədələyib. Hər zaman deyirəm ki, mən səhnədə müğənni, küçədə sıradan bir insanam, evdə isə həyat yoldaşımın xanımı, uşaqlarımın anasıyam. Musa Dəlisov kişidir. O hər şeyi həzm edə bilmir.